mərkəzi hər il olduğu kimi bu ildən ağıllar aləminə bənziyir. 10 ilə yaxındır ki, yarmarkanın təşkil olunması paytaxtımızı yeni il abu havası ilə bəziyir. Uşaqdan tutmuş böyüyə qədər hər kəs bura gələrək, boş vaxtlarını yeni ilin əhval ruhiyyəsini duymaqla keçirirlər. Kimisi qurulmuş stendlərdə ləzzətli təamların dadına baxır, kimisi oyunlar və əyləncələrdə iştirak edirlər. Bəs görəsən, burada bir ailənin vaxt keçirməsi üçün orta hesabla nə qədər lazımdır? Şabalıt da, fındıq da hər ikisi də 100 qramı 4 manatdan satırıq. Tələbat necədir? Yaxşıdır, axşam insanlar istirahətə gəlir, işdən çıxandan sonra tələbat olur. Daha çox məni maraqlandıran və fərqli yerlərə üz tuturam, stendlər dedikdə. Aha. Bəs qiymət aralığı sizi qane eləyirmi? Qiymət tələbə olaraq biraz bahadır, yəni bizə görə uyğun deyil. Amma ki, yəni almaq istədiklərimizi alırıq. Yox, elə də qiymətlər dəyişilmir. Orta, elə keçənlərə nisbətən biraz elə şeylər var, qiymət dəyişikliyi var. Amma pis deyil. Bəs tələbat necədir? Tələbat da yaxşıdır. Bugünkü gündə alıcılıq qabiliyyəti yaxşıdır əhalinin. Həm daxili, həm xaricdən gələn qonaqlar pisdir. Bəzi yerlər var ki, yaxşı, bəzi yerlərdə yəni qane eləmir. Baxırsan ki, qane eləmir. Cüzi var, amma çox yoxdur da. Yəni 10 qəpik, 20 qəpik söhbətdir. Bəs tələbat necə? Tələbat varmı? Həftə içi yağışlı günlərdə az olsa da, həftə axırı olur, bəli, tələbat çox olur. Çox yaxşıdır məncə, yəni çıxıb gəzmək, əylənmək üçün. Yəni, əyləncəli vaxt keçirməyə, şəkil çəkdirməyə, hətta şirniyyatlar yeməyə çox yaxşı bir şeydir. Sağ olun. Əvvəlki illərlə müqayisədə bəli. Çox yox, amma 1-2 manat. Bəs tələbat necə? Tələbat varmı? Tələbat bəli var. Yəni, çoxdur tələbat. Normaldır, çox bahadır. Yəni, nə deyilə, utopik qiymət 4-də normaldır. Yeni ilin gəlişi təkcə təzə ilin başlaması demək deyil, həm də yeni ümidlərin, arzuların, xəyalların, məqsədlərin başlanması deməkdir. Bəs görəsən, geridə qoyduğumuz il insanların xatirində necə qalır? Gələn ildən gözləntilər nələrdir? Məncə 2023-də heç bir koronavirus və digər problemlər olmadı. Əslində, həyatımda müsbət yeniliklər gətirdi. Düşünürəm ki, karantin dövrünün məsələn mənfi enerjisini biz 2022-ci və 2023-cü ildə ata bildik. Düşünürəm 2024 bizim üçün daha maraqlı bir il kimi gələcək. Əslində, mən yeni ili Azərbaycanda keçirməyi düşünürəm və ailəmdən. Ümumiyyətlə düşünürəm ki, ən xoş günlərimi, xüsusi günləri öz ailəmdən, öz sevdiklərimlə keçirməliyəm. Sağlık, huzur, savaş olmayan, barış olan bir yıl geçirilmesini diliyorum yani. Bəs yeni ilə kiminlə və harada qeyd etməyi planlaşdırırsınız? Burada Azərbaycanda eşim, kızım ve ben. Yəqin ki, yaxşı. Ən azından kızım var. Onunla çoxlu-çoxlu yaxşı xatirələrim var. Bəs gələn il üçün gözləntiləriniz nələrdir? Daha yaxşı uğur, kızımın daha yaxşı gələcəyi. Yəqin ki, bağçaya başlayacaq, onun təzə kollektivi, onunla bağlı eləyəcəyim şeylər. Çox gözəl, yəni çox gözəl şeylər yaşadıq. Gələn də bol ruzu, bərəkət, eyni 2023-cü ildə olduğu kimi. Mən bu yeni il gəlişdiyi qədər çox sevinirəm. Biz burada çox da əyləndik, elədik. İstəyirik ki, hər il belə olsun, belə keçsin, yaxşı günlər keçsin, xoşbəxtlik olsun.